Haramzade. Ne eləyəcəm oğlu? Get, ananın qəbiləsində otur ağla. Amma oğlu, itil. Rədd ol, çıx get buradan, görməyim səni. Dayan Mərvan, işim var. Döyüşdən gəlirsən yoxsa hamamdan? Dayan, dayan. Əbayəzid, de orduda nə qədər Quran varsa bir yerə yıxsınlar. Quran nə inirsən əmir? Tez ol! Tez ol, tələsəm oğlu, tez ol. Nə olub? Niyə soyunmusan? Paltarların nə inəmsən əmir? O vrətim canımı qutardı. Çadırda başçılıq eləməyə nə var ki? Nə çadır? Hər külək əsəndə bir dirəkdən yapışırdım. Qulağını yerə tut. Gör yer malikin atının ayaqları altında necə titriyir. Quranları nə eləmək istəyirsən əmir? Möcüzə. Dəli olmusan? Əbu Süfyanın oğlu ilə dostluğun aqibəti belə olardı. Hara? Gedirəm əynimə paltar tapıb geyinim. Niyə dayandınız? Bu Muaviyyənin hiləsidir. Dəfələrlə hiləsini görmüşsünüz. Aldanmayın ona. Qələbəyə 10 qılın zərbəsi qalıb. Gəlin. Niyə əmrə tabi olmursunuz? Muaviyyə qiymətsiz canını Allah kitabının arxasında gizlətsin. Aman verməyin. Abaqtam, Həras, Həbib, biz Allah kəlamı ilə vuruşmarıq, Malik. Bu gördüklərin əmrəsin vərəqlərdən toxuduğu hilədir. Yaddan çıxarmışsan bir neçə nağara ilə Fəratı dağıtmaq istəyirdi. Kör deyiləm, Malik. Sən nizələrdə Qur'anı görmüsən? Qur'anın natiq Əlidir. Əli? Sən kafir olmuşsan, Malik! Malik, nəyək? Bilmirsiniz nəyəsiz? Bilmirik. Vallah bilmirik ki, Əli ilə qalaq, yoxsa Qur'anla vuruşaq. Döyüşü dayandırmayın, divanələr. Biz Qur'anla vuruşmuruq, Malik. Bizə ərşin dirəyini titrədən günaha məcbur eləyirsən. Günah kimin boynunadır? Tək vuruşaram. Getmə Həbib, getmə! Qayıt! Mən qayıtmıram. Mənim qardaşımın qanı hələ qurumuyub. Vuruşmasanız özümü öldürüb, qanımı küfələrin üstünə tökəcəyəm. Getmə Həbib, getmə! Qayıt! Həbib, qayıt! Mənim ciyər param Ərcəvsi öldürdülər. Səni öldürsələr qanın kimin boynunda qalacaq? Əli döyüşdən əl çəkməlidir.
Razı olmasa necə? Kılınçla məcbur eləyərik. Niye cemaat kışkıra kışkıra gelir? Hele bizden üz döndürür. Onunla görüşme istiyorum. Siz cemaatın nadanlığı elini tenge getirip. Eriye beyyetlerinizden orada burada çok danışırsınız. Emras'la Maviye'nin hilesine uyursunuz. Feraz Şahin'in tebir sesine aldanıp verdiniz. İndi de siffeyni bir neşe kitabdan ötürü elden verirsiniz. Nizelerine Kur'an takıblar kişi, Müslüman değilsiz. Kur'an'ı sen yaxşı tanıyırsan yoksa Ali? Kur'an Muhammed'in dinidir, indi ise her bütperest ona iddia edilir. Kur'an Hemze'ydi ki, sinesini Ebu Süfyan parçaladı. Kur'an Ebu Zer'ydi, Rebeze çölünde defn olundu. Kur'an Emmar'ydi ki, biz kör kalpli insanlar onu duymadık. Kur'an Ali'nin özüdür. Nizelerde gördüğünüzse, deridi, mürekkebdi. Kur'an, Kur'an'dır. Siz kafir olmuşsunuz. Müslüman öldürürsünüz. De ki Malik döyüşten el çeksi. Eğer el çekmese nece? Ant olsun Allah'a elini öldürürük. Hüküm yalnız Allah'ındır. Hüküm yalnız Allah'ındır. Çok acayip. Siz bu gömün yaramazlığına şüphe edirsiniz. Suyun yolunu bağladığını görmediniz. Peygamberin Ammar hakkında söylediği hadisi eşitmediniz. Hadisi rivayet edenler beşer evlatlarıdır. Biz Kur'an'ı nizelerde görürük. Gözümüzle gördüklerimize göz yumup, eşittiğimize uyak, imanımıza karşı çıkak. Deli Malik'i sakitleştirin. Kan tutup gözünü. Müslüman öldürür. Oğlu Mercusu da Müslümana kılıç çekende öldürdüler. Hüküm yalnız Allah'ındır. Hüküm yalnız Allah'ındır. Hüküm yalnız Allah'ındır. La hükme illa Allah. La hükme illa Allah. Qeyd, əbəs yerə bu cemaatla mübahisə eləyirsən. De Malik qayıtsın. Bilirdim. And olsun Allah'a bilirdim ki, fitnəkarın gözə görünməz qılıncı bu axmaq cemaatın boynunu vuracaq. Mən özüm onların hilələrindən yaralanmışam.
Malik, dayan. İrəli getmə. Dayan. Döyüşdən əl çək. Əlinin əmridir. Əli? Sən hansı Qurana inanırsan? Məhəmmədin Quranına, yoxsa Nabıxəlin oğlunun? Səfəliydi Malik. Bu əlinin əmridir. Görmürsən? Fitnə xeyməsinin 10 addımlığındayam. Qayıdım. Qayıt Malik. Küfərlər qılın çəkib əlini öldürmək istəyirlər. Sifbeynin müqəddəratı 10 qının zərbəsi ilə həll olunacaq. İnsafda mutluğunu döyüşdən əl çəkək. Get küfərlərin başını qat, mən işi bitirim. Malik, faydasızdır, faydasızdır. Bu cəmatın inamı ancaq gözləri ilə gördükləridir. Əgər geç tərpənsən, əlinin qanını tökəcəklər. Namərdlər! Qayıdın. Həqiqi düşmənlər öz içərimizdədir. Mərhəba. Elə bu? Niyə elə bu? Misirin hakimiyyəti yadımdadır. Doğrudan əmir. Lütlənməyinin səbəbi nə idi? Əli az qalmışdı Zülfiqarı ilə canımı alsın. Soyundum. Həya eləyib üzünü çevirdi. Mən də tez qaçdım. Ha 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 ha